Şəki İpək Yolu 6-cı Beynəlxalq Musiqi Festivalının 3-cü günündə keçirilən konsertdə Azərbaycan Şəki musiqiləri səsləndirilib. Uzun illərdir Şəkidə fəaliyyət göstərən, ölkəmizlə yanaşı dünyanın bir çox dövlətlərində solo konsertlərlə çıxış edən Zirvə Xalq Çalğı Alətləri İnstrumental Ansamblı yerli və xarici musiqi nömrələrini nümayiş etdirib. Yeni tərkiblə təşkil edilmiş ansambl Azərbaycan bəstəkarlarından, xüsusən Şəkidə olan Emin Sabitoğlu, Şəfiqə Axundova kimi bəstəkarların musiqilərini səsləndiriblər. Həmçinin Bəxtiyar Vahabzadə, Ramiz Rövşən kimi şairlərin sözlərinə bəstələnmiş mahnılar ifa edilib. Bu festivalın ən böyük əhəmiyyəti ondan ibarət ki, biz musiqimizi, mədəniyyətimizi dünyaya təqdim eləyirik. Qoy dünya görsün ki, İpək yolunun üzərində yerləşən Şəki, 2800-cü yaşında olan Şəki dünyanın ən qədim mədəniyyət mərkəzlərindən biridir. Sonda isə Şəki Şəhər İcra Hakimiyyətinin başçısı Elxan Usubov Zirvə İnstrumental Ansamblına festivalın rəmzi olan hədiyyə təqdim edib, xatirə şəkli çəkdirilib. Fərvanə Mustafayeva, Xələf Xələfov, İmran Rəsulov, Şəki.